Salam uşaqlar. Bu gün biz ismin hallanmasından danışacağıq. Uşaqlar bilirsiniz ki, 6, deməli, Azərbaycan dilindəki eyni şəkildə necə var, elə də rus dilində 6 xalı var ismin. Uşaqlar, deməli, изменение имён существительных по падежам и числам называется склонением. Uşaqlar, yəni bu deməli ismin ə, dəyişməsi həm i padejdara görə, həm də məsələn, tək, cəm olduğuna görə onu skloneni deyirlər. Bircə sözlə, yəni uzun bu izmineni imyon suchestvetelna po padejjam i chislom nazyvaet, yəni də po chislom deyəndə, yəni biz ə, ancaq bir sözlə skloneni deyirik. Skloneni də 3 növü var, uşaqlar. Aha, gəlin başlayaq. Pervoe skloneni, 1-ci skloneni, yəni hansı sözlər aiddir, uşaqlar? 1-ci skloneni, ha? ilə də yazılır. Mən tam yazım, sonra da sklonenie. 1-ci sklonenie. Və biz yazırıq, deməli, SKL deyə belə yazırıq. 1-ci sklonenie. 1-ci sklonenie hansı aiddir, uşaqlar? 1-ci skloneniyə deməli, jenskiy rod, jenskiy roda aid sözlər, muzskoy roda aid sözlər. Да общий род, dediyimiz, ə, deməli, rod var, ümumi rod. Biz onu keçmiş uşaqlar, obshiy rod. Deməli, bu 3 rod. A sonluğu a və ya ilə qutarırsa uşaqlar, bu 1-ci skloniyadır. Yəni iminətli padjejda tək halda olan sözlər, yəni ə, da начальная форма, da, yani necə var söz elə olan sözlər, yani jenski rod, morskoy rod, obshchiy rod, ümumi. Yani kim baxırsa, kim baxmırsa ona baxarsınız uşaqlar, harda mənzillərdən danışıra. Deməli, bu ə, ə, deməli jenski, morskoy və obshchiy rod. Ay yaynən qutarırsa, bu sözlər birinci sklanenini, birinci sklaneniya aidd uşaqlar. Birinci sklan, məsələn, ə, ə, deməli belə bir söz götürək də zimla Земля, она моя земля. Ты я, я демяли по попереди склонения. Первое склонение. Сумра, меселен дядя, Гютря, Чинцин, Айт. То есть, я первое склонение. Меселен отраджах скамейка. Моя скамейка. Гаданцин, Айт, Шахлар. Опять-таки, это тоже первое склонение. Моя скамейка, первое склонение. Сура, папа, сестра папа. Папа-сюзи, альбет-таки, а, мужской род айты, альбет-таки, первое склонение. Кшидинсина айты. И, сора, меселен, а, картина, дия, рясим. Картина, моя картина, айнан, кутарар, альбет-таки, пуда, первое склонение. Aha, ondan sonra məsələn obşiroda ə, biz yazmışıq, obşirodu yazdırmışdım sizə. Əlbəttə ki, siz də onu öyrənməli idiniz hamısının. Məsələn, pinti sözü götürək, niryaxa obşirod. Obşirod nə deməkdir uşaqlar? Yadımıza salaq. Yəni obşi deyəndə ümumi rod, yəni həm qadın cinsinə aid bir sözdür, həm də kişi cinsinə aid bir sözdür. Ona görə də məsələn pinti sözü götürdüm, həm kişiyə deyilir, həm də ə, ə, deməli qadına da deyilir. Ona görə də niryaxa sözü götürdüm, məsələn bir nə söz. Əgər e, burada baxırıq ki, aha, nirixa ay ilə qutardı, həm kişi, həm qadın cinsinə aidddir ikisinə də və burada da pervoye sklonenie de, deməli yaza bilərsən uşaqlar. İkinci sklonenie hansı sözlər aiddir, uşaqlar? Vtoroye. Vtoroye sklonenie. Nədir ata? İsmi, məsələn, ismi mursqoyrod da, deməli mursqoyrod V sredniy rod da ait sözlərdə. Hansı sözlərdə uşaqlar? Burda yazdıq ki, muskorat a ilə qutaran. Albetki burda samitlə 0 deməli sonluq olan muskor rodda, yəni samitlər qutaran və sredniy rodda o və e ilə qutaran sözlər ikinci skloneniyadır, uşaqlar. Məsələn, belə söz götürək də pirok sözü. Moy pirok Deməli, burada da görürsünüz ki, sıfır sonluqdur, kişi cinsinə aiddir. Albettə ki, yazanda уже второй склонение deyə yazırsınız. Sonra məsələn belə söz götürək, coin sözü götürək. Мой coin at. Məsələn, sıfır məxəznəklə oldu, yəni sıfırla. Ya da məxəznəklən, albettə ki, bu ikinci sklonenin kişi cinsinə aiddi, çünki. Средний род, məsələn, окно sözü pəncərə. Окно Albette ki bu da ikinci skloneniyadır uşaqlar. Məsələn, polya, tarla sözü polya baxırsınız, aha e ilə qutarıb, deməli ikinci skloneniyadır bu da. Bax belə uşaqlar. Və üçüncü skloneniyadan danışsaq, üçüncü skloneniya deməli qadın cinsinin sözləridir, isimlər ə, hansı ki myax, knakla qutarıb uşaqlar. Myax, knakla hamsın. Yəni doch məsələn, doch ночь, məsələn, печь sözlər hamısı postl şip şipşik mərkiznaq varsa, hamısı da rentgeroda aid sözlərin hamısı deməli 3-cü sklaneniya. Burda üş problem yoxdur uşaqlar. Yəni siz onu tam ın, tapa bilərsiniz. Və elə bir ə, deməli sözlər var ki, rus dilində uşaqlar bunu qayda dəftərlərinizdə yazarsınız uşaqlar, yəni bu sizə lazım olar. Və elə bir sözlərimiz var ki, uşaqlar deməlim hər bir xallanır elə sözlər var ki, deməli razna sklonyayımı, yəni nə, nə deməkdir razna sklonyayımı uşaqlar? Razna sklonyayımı, yəni məsələn onlar başqa dür xallanır da, yəni necə həm məsələn kişi cinsindəki kimi həm də qadın cinsində razno sklonyayımı olduğuna görə, yəni fərqli xallanır, xallanır deyə biz xallanması olur deyə biz deməli onlara da mən yazım. Və nisklonyayımı tam heç xallanmayan sözlər də var, isimlər. Onları da hamısını yazarıq. Deməli raznoсклоняемые существительные elə deyirəm, uşaqlar fərqli, yəni hallanan sözlərimiz var, isimlərimiz. Raznoсклоняемый hansı da? няемые. Существительные. Elə существительные yə, hamısını yazmıram uşaqlar. Raznoсклоняемые существительные. Deməli bura ə, ə, uşaqlar hansı sözlər aiddir? 1-ci Məyə qutaran 10 dənə bez istisna sözlər bilirik, düzdüm? Plamya, vymya, bremya, vremya, znamya, imya, stremya, temya, plemya sözləri biz semə 10 söz var ki, sredni rodu keçəndə biz o istisnaları sizə demişdim. O sözləri məyə qutaranlar, əlbəttə ki, onlar hamısını bilməlisiniz. Elə gəlin onları tam yazaq, biləsiniz ki, bunlar fərqli deməli ə, xallanır. Демели пламя, имя, время, вымя, бремя, знамя, семя, стремя, темя, племя, пахах, 1 2 3 4 5 6 7 8 9 10. Aha, düzdür. Onda nə sözdür, uşaqlar, tərcüməsini vermirəm, çünki vermişəm sizə. Deməli, ikinci ikinci kişi deməli cinsinə aid söz var. Put, yol. Əlbəttə ki, bu da. Onu da yaddağınızda saxlamasınız və üçüncü mən demişdim ki, 10 dənə m-yə və 1 dənə t-yə qutaran söz var. Ditya, çörpə. Bu sözləri uşaqlar, yani raznoсклоняемые существительные dia siz yadınızda saxlamaalısınız. Yəni bunlar testdə 100% olur bu suallar, ona görə də siz bunları bilməlisiniz uşaqlar. Və burada necə, niyə deyirik raznoсклоняемые uşaqlar? Çünki burada məsələn, gəlin bir söz götürək və onu xallandıraq uşaqlar. Məsələn, время sözünü götürək, birin Burda olsun, məsələn, padejimizi yazarıq. Padej olsun. Burda yazaq. Yedinstvennom chisleniyeje olur və cəm də necə olur? 2. İki, i̇kisini də yazaq. Çünki demişəm, demişimiz, yəni demi, dedik ki, yəni hallananda, yəni həm tək və də cəmdə olur və burda uşaqlar ə, gəlin Məsələn, именительный падежdan başlayırıq. Именительный падеж. Какой вопрос? Biz də vərmə sözün götürüm. Bu da cansız olduğuna görə əlbəttə ki, biz "Что?" deyə sual veririk, düzdürmü? Именительный падеж, падеж что? Deyirik ki, köməkçi sözümüz mən bu karta da qoyuram yanımıza. Bilirəm ki, siz də var. Mən Я с дружбой или Именительный падеж. у сюзю есть. Кто что? Родительный падеж Нет, у Кого чего? Демиали. Дательный падеж. кому, чему burda da köməkçi söz radius, винительный падеж вижу sözdür. köməkçi sözümüz кого, что sualıdır, творительный. доволен я köməkçi sözümüz var. кем, чем i предложный думаю о ком, о чём de sualı var. Uşaqlar bunları da hamısını yaza bilərsiniz, sizə deməli bir köməkçi olsun və baxaq görək. Necə edir, uşaqlar? Кто, кого, кому, кого, кем, о ком deyəndə bunlar hamsı canlıya aid suallardır, bilirsiniz ki. Что, чего, чему, что, чем, о чём? Əlbəttə ki, bu cansızlara aid sözlərdir və orada, yəni bilirsiniz ki, hansı canlıdır və hə, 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 hansı cansızdır. Gəlin indi belə edək, uşaqlar. Deməli, что. Biz də götürdük время sözün. Yeganə təkdə, yəni vaxt. заман. Гелин индехали единственное число, да, на буну язах, именительный. Есть, есть что? Время. Есть время. Сумра. Родительный падеж. Ялиш. Родительный поддерж. Чего дыя без? Нет чего дыя да, мянда чего? Я за за айтах. Время. Вах. Заман. Нет чего дыя. Да, Нет чего времени. Нет чего времени. Сонгра дательный падежда. Не делай Радуюсь чему? Времени. Чему я зарамбура? Суалан. Времени. Времени. Ага. Сонгра дательный падежда. Сура. Альбетаки гиалер винительный падеж. Винительный падеж, да, uşaqlar, necə olur? Винительный падеж. Что, də, bilirsəniz ki, именительный падежin deməli sualın deməli cavab verir. Что? Və burada eyni halda, məsələn, вижу что, время, də bizdə elə də qalır. Винительный. Sonra творительный падеж, да, uşaqlar. Доволен чем? Доволен чем deyirik? Доволен чем? Временем времени. Де, yazırıq. Предложный падеж где olur, uşaqlar? Ə, думаю о чём? О чём? Burda, deməli, söz önü var və o deyiriksə, biz də u deyə, ə, yəni yazırıq. Думаю о чём, а времени. Де yazırıq. İndi uşaqlar burda Ə, gəlin indi çoxluq ədədi sözləri yazaq, uşaqlar, ondan da sonra biz ə, keçək. Mən deyəcəm ki, nə, nəyə görə raznasklonyayma deyilir. Burada da deməli iminitelni podedja vremena, što vremena, burada artıq deməli çoxluq ədədi təkid uşaqlar. Vremya təkdir, zaman ə, zamanlar yada vaxtda, yəni vaxtlar deyə biz məsələn cəmdə bunu ə, yazmalıyıq. Məsələn, vremya, sonra ə, deməli, нет чего. Нет чего, deyə vremyon deyə yazırıq. Sonra дательный падежа. Чему? Временам радуюсь. Чему? Временам. Временам. олур, ага, винительный падеж да, иди, э, мол, дейрихке, винительный падеж вижу что времена, куршон называется, бурда винительный падеж да, не для улду или да, ты моли творительный падеж да, шахлар творительный падеж да, доволен чем временами, время на ми и э, предложенная падеж да думаю о чем, о а временах, ты да, я бурда, да, временах, угу, а временах, ты да, я, зарах. Инди, шахлар, бурда, бахан, время, меслен, я бурда, окончание, бурда уже суффикс келер, ен, бурда окончание, да, бурда да, yen. Görsəniz burda yə, burda da yen, уже суффикс və burda tərkibiyə podəjda ymdə a-kançaniya. Burda da birdə bu sözlərdə yn sufixdir və burda deməli a-kançiyanıdır. Vaxtına burda da уже görsənizmi yen, yon deyə burda deməli hamsında uşaqlar görsünüzmü sufix var. İndi deməli Ния олур у шахлар беля? бах, разносклоняемый ния дейлир. Чунки, бах, родительный падежда. Дюрсунс, родительный падежда. Дательный падежда вя предложный Бурда и, инан кутары. Геля били санки, демяли, учунджу склонени айт, сёздар кими. Ама творительный падежда, демяли, емнан кутары. Görsəniz mi, yemlə qutarır. Уже bu ikinci skloneniya kimi. Bu üçüncü skloneniya kimi. Deməli bir söz görsəniz mi 2, deməli formada olur. Biri məsələn, raditelin deməli raditelni datelni i predlozhniy padyezhdə i qutarır, elə bir üçüncü skloneniya kimi. Tvoritelniy padyezhdə də yem kimi məsələn qutarır. Уже elə bilsən ki, ikinci sklonen. Ona görə də uşaqlar razno sklonyaymy deyilir. Çünki bir söz həm 3-cü, həm də 2-ci skloneniya kimi, deməli, xallanır. Və gəlin uşaqlar, elə sözlər var ki, nisklonayimi. Bu razna sklonayimi, yəni fərqli xallanan sözlərdir. Və gəlin keçək indi yazmışam. Aha. İndi gəlin keçək uşaqlar, ə, deməli nesklənməyəmi. Nesklənməyəmi bu hallanmır. Bu sözlər, yəni hansı padejdə olsa da bu söz ə, dəyişmir də, yəni fərqi yoxdur. Yəni bu nesklənməyəmi suşçestvitelni deyə burda yazıram. Bunlar hallanmır. Nesklənməyəmi suşçestvitelni. Aha. Bu sözlər hansı sözlərdir uşaqlar? Mən bir az yazdırım sizə, deyim. Həmidə yadınızda saxlayın, məsələn, kino, yəni elə sözlər ki, bilirsiniz bunlər niyə nisklonyaymi suçsən? Çünki bunlar rus dili e, sözləri deyil. Bu alınma sözlər, gəlmə sözlərdir. Ona görə də bunlar nisklonyayır, uşaqlar. Yəni hallanmır. Məsələn, kino, şo,s. -si. Yəni o, e, u, i-dən qutarırsa bu sözlər buja bu, nisklonyaymaydı. Mən elə bura yazıram. Məsələn, o, e, U U i ilə qutarırsa, yəni burada elə sözlər var ki, onlar et xallanmır. Məsələn, şасe sözü var, пальто sözü var. Пальто çünki bunlar hamsa gəlmə sözlərdir, uşaqlar. Bunlar hər bir, deməli, padejdə eləcə qalır. Məsələn, kinodu, родительный падежdə kinodu, дательный падежда винительный кино, творительный до кино, гало, предложный падежdə bircə məsələn, a kino deyə deməli söz önə gələ bilər də o var axı orada necə e, e, deyim sualda ona görə də o gələ bilər amma başqa yəni eş e, e, bir sonluq yəni dəyişmir bura ona görə də buna niesklonayemoe sushchestvitelnoe deyler radio məsələn akno sözü gəlir zerno bu sözləri yazdıram çünki ən çox bunlar yəni e, kitablarda olur bu suallar çıxır. Balota, məsələn, polə sözü, məsələn, plama sözü. Yo plama yoxu yox, uşaqlar məndə. Düz yazmadım. Şimpanze. Şimpanze. Leddi. Kenguru məsələn. Kenguru sözü, depo sözü. Məsələn, intervyu interview sözü, taksi, taksi, kofi sözü. Mesela avinyo sözü. Bu gelme sözler olduğuna göre şahlar. Mesela kakadu sözü, sonra mesela kafe sözü, domino sözü, domino, ateliye. пусть пусюздар склоняемые метро, село, пианино, пианино сюзю, Мысалян, желе сюзю, или это калор, какао сюзю, я молоко сюзю, сено сюзю седло, fille sözü var. Məsələn, çoxdur sözlərim uşaqlar. Yəni çalışıram siz heç olmasam. Ə elə çoxun yazım ki, yəni azı qalsın. Flamingo məsələn, madam, madam, məsələn, miss sözü. Ə məsələn, penalti sözü. Penalti. Eskimo Məsələn, show sözü var. O da hallanmır. Foyer sözü var. Foyer sözü var. Məsələn, eskimə yazdı. Hə, də saləmi qalbasa var belə. Saləmi ola. O da şey olmurdu. Deməli hallanmır. Leta sözü var. Yay. O da hallanmır. Bax belə uşaqlar. Yəni yadınızda saxlamalı. Yəni nə saxlayırsınız? Yəni o eu yu ilə qutaran ə, deməli gəlmə sözləri, yadınızda saxlayırsınızsa, o xallanmır. Sonra rus və ukrayn soyadları var, məsələn, Talstıx, Barto, bax o da x ilə, o i ilə qutarırsa, o da məsələn, xallanmır. Bir də abriyavatura deyilir, məsələn, MGU deyirik, BDU deyirik. Onlar deməli xallanmır uşaqlar. Gəlin indi məsələn götürək uşaqlar birinci skloneniyanın deməli sözlərin götürək və onun xallandıraq uşaqlar. İsmin xallanması necə olur və siz də istəyirdiniz əlbəttə ki mən bunu yazıb həmişə gözünüzün qavağında saxlayım uşaqlar. O videoda demişdim ki, yəni bunu yadınızda saxlamaq necə lazımdır uşaqlar. Deməli belə bir A4-ü götürürsünüz və kəsirsiniz. Məsələn balaca istəyirsiniz, böyük istəyirsiniz və kart buda edirsiniz. Məsələn, bu tərəfində yazırsınız immunitytin padej, düzdüm? Onun arxasında sualın yazırsınız. Ktorštu. Və bax belə kartları eləyirsəniz 6 dənə kart. Bir tərəfdə adın yazırsınız padejlərin, ubri tərəfində əlbəttə ki suallarını yazırsınız. Və çalışın hər gün məsələn, yuxudan durandanmı, ya da də hər dəfə bir 5 dəqiqə keç olmasan, məsələn, çox çətindirsə sizə Yəni çox belə ə, saxlaya bilmirsiniz də yadınızda. Yəni o fazonda məsələn tez yadda qalır. İminitelnı padej məsələn ə, gördünüz ki, sual ə, birinci sual acı. Məsələn kutoşto da. Baxırsınız ki, burada məsələn kutoşto yazılır. E, burada da padejin öz adı yazılır. Baxırsınız kutoşto. Necə götürdünüz, götürdünüz yəni kartı. Burada sual varsa, aha kutoşto Yadığınızsa, iminitelni padej düzdür. Belə abs açı atsanda baxırsınız ki, məsələn, burada raditelni padejdirsə, baxırsınız ki, aha, raditelni padej yadınıza salırsınız hansı suallara cavab verir? Kovo, chevo deyə. Bax belə uşaqlar, yəni dəyişik-dəyişik formada hər gün 5-6 dəqiqə məsələn məşğul olsanız yadınızdakılarda, yəni o qədər çətin deyil, yəni çox e, uşaqlar, yəni belə öyrənirlər bunu və dediyim kimi mən də demişdim ki sizə o sıralamanı bilmək üçün də necə yazdırmışdım isə Ivan радил девчонку велел тащить пелёнку sıralamanın bu deməli bu söz yəni cümləylə siz yadınızda saxlaya bilərsiniz uşaqlar. Və gəlin birinci sklanenin məsələn hansı bir sözün götürək? Məsələn strana götürək. Deməli bu da olsun məsələn ölkə страна, моя страна, гадан динсына ай, перенди страна айнан кутарырса, демеш еки, айнан кутарырса, беренде склонение айты, гадан динсына, я именительный падеждан баштыях, именительный падеж, есть что, мен страна, страна, родительный падеж, родительный падеж, да, нет чего, strannyi. Yəni biz də qaydaları yazmışam, uşaqlar da yaz, yaz, yazdırmışam sizəki, məsələn, родительный, дательный, винительный, творительный, предложный падежа hansı sonluğu ə, alır. Yəni o qaydanı da yadınıza salırsınız və bu ə, deməli ə, sıralama ilə yazmalısınız. Hər bir keçdiyimiz, mən bir-bir keçdim, onları kim baxmırsa baxa bilərsiniz. Винительный Дательная одежда. Зюрстерем. Дательная подежда, да? Радуюсь чему? Стране. Стране. Уже е олур бурда. Бурда и олду шахлар бурда. А. именительная поддержка. О дэйшмир. Сонгра винительный поддержка. не я вижу, что страну, страну, о, сонну Творительный творительная падежда, доволен чем страной страной и предложный падеж, да? Нетже olur. Думаю о чём? О стране. Да? Дüz olur. Bu da birinci sklaneniya aiddir. Məsələn, birinci sklaneniya aiddir. Yazım bura. Aha, indi uşaqlar. Gəlin götürək məsələn dədə sözü. İndi kişi cinsinə birinci skloneniyə o da dədə da, sözü olsun. Birinci skloneniyə aidd demişik ki, deməli, a ilə, ya ilə qutarırsa əlbəttə ki, birinci skloneniyədə. İndi kişi cinsinə aid olanı yazırıq. Bu cinskiroddur. Bu da kişi cinsinə aidddir. Dədə sözü götürək. Родительный падежда уже hansı sualı veririk, uşaqlar? Burada çivo, şto, çevo deyə verməyəcəm, çünki cansızdır. Dədə də canlı olduğuna уже кто deyə sual veririk. Кто? Именительная падеж, да? Я бурда уже пахарах. Демели джанлара айт, суалара вермели шахлар. Демели именительная падеж, Дядя Диакалар Родительная падеж, да? Нет кого? Дяди. Дяди. И олур бурда соннух. Дательный падеж, да? Нет же олур. Радуюсь кому? дяди. Дяде дяде, Винительная падежда. Нет, Олур, Вижу кого? Дядю. Дядю. Ю Ага. Творительная падежда. Нет, Олур. Доволен кем? Дядей. Дядей. И э, предложенная падежда. Нет, Олур. Думаю о ком? О. дяде. Bağ belə uşaqlar. Deməli, birinci skloneniyanı, deməli, belə xallandırdıq. İndi keçək ikinci skloneniyaya, uşaqlar. İkinci skloneniyada nə dey olur? İkinci skloneniyada, uşaqlar, demişik ki, мужской və среднй рода aid sözlər, deməli, sametlə qutarsa, kişi cinsinə aid olan sözlər, среднй родda o-e ilə ikinci skloneniyaya aiddir, düzdürmü? İndi burda da yazırıq. Именительный падеж родительный падеж, дательный падеж, винительный падеж, творительный падеж и предложный падеж. Я burada gəlin götürək mürsqoyru da aidd, məsələn, adı bir söz götürək stol məsələn. Götürək stol sözü masa olsun. Stol samitlə qutarır, kişi cinsinə aidddir. Ya e onu gəlin xallandıraq. Necə olur? Bir də, deməli, родительный падежда necə olur? Net Чего? Стала. Стала. Сонох ада. Тательная подежда. Радуюсь чему? Сталу. У. винительный одежда уже. Вижу что? Стол. Чем Именительный подъезд. Суалавар. одежда. Недиолур. Доволен чем? Сталом. Ом. И предложная одежда. Думаю о чем. астале. Ya. İndi ortadənsə aid bir söz götürək. Məsələn, adi "okno" e, sözü götürək, bildiyimiz. Okno olsun. O ilə qutarır da, bizə elə bir söz lazımdır. Okno. Məsələn, o ilə qutarsa, necə hallanır uşaqlar? Родительный падежdə. Терики. Нет чего? Окна. Дательный падежdə. Радуюсь чему? Окну. Окну. Сора. Винительное падежда не олур. Вижу, что окно. Не, чунки именительный падежа. Демяли суалы вар. Он агюра дэйшмир. Творительный да. Демяли доволен чем окно. Ом. Дея уже бурда. Демяли сонных олур. Предложенная да. Думаю о чем. Об A kne ni burda ob yazıldı uşaqlar. Onda mən sizə demişdim ki, çünki burda saytla başlayır sözləyəsim. Ona görə də ob yazılır. Amma ə, samitlərlə başlayırsa o yazılır uşaqlar. Amə gəlin indi 3-cü skloneniyə keçək. Bir söz götürək. 3-cü skloneniyə aid olan söz vallahi məsələn ə, ancaq Did you женский рода А это Бурдабель проблем юхту? И -д -д склонение. Третье склонение. Угу. Третье склонение. Я буду белить за шахла Именительный. Так, именительный падеж. Падеж. Родительный падеж. дательный падеж, винительный падеж, творительный падеж. Творительный падеж. Угу. И предложный падеж, şahlar. Burada ə, deməli demişik ki, jenski roda aid mərkəz nokdan qətarırsa o söz ə, deməli 3-cü skloneniya aiddir. Gəlin indi 2 söz götürək. Məsələn, noç sözü götürək. Noç gecə və siren sözü götürək. сирень. Икси да женский род, а это мягкий знак на докторах. Да Гелин, Иксин – да, халандрах, нельзя. Нет чего ночи, нет чего сирени. Дательный падеж, да, нельзя олур. Радуюсь чему, демели, ночи. Радуюсь чему сирени. и инан. Винительная падежда. Вижу, что ночь. И вижу, что сирень. Творительная падежда. Мне Джоулур доволен, чем ночью. Ночью. И доволен, чем сиренью. И предложенная падежда. Думаю, о чем? О ночи. О ночи. si re ni deyə uşaqlar bax belə. Və əlbəttə ki siz bircə qaydanı da yadınızda saxlamaalısınız ki, ancaq hansı isimdən başqa hansı ə, deməli it hissələri ə, xallana bilər uşaqlar. Əlbəttə ki isim ə, sonra ə, deməli əvəzlikdir ə, və ə, sifətdir uşaqlar. Onlar deməli və sayda Yəni elə saylar var ki, onlar hallana bilər. Uşaqlar da, yəni padejdarə görə, ə, onları yazdığınızda saxlayın, amma feildə və zərfdə eşvat hallama qazmayın, çünki orada hallama olmur. Feillə bir də zərf, yəni nareçi iqlaqol. Tam spregaytsa uşaqlar, orada təsriflənir deyillər də, orada u başqadır. Onu da keçərik amma indi istəyirəm ki siz özünüz evdə hansı bir sözü götürüb bir ismi bax belə xalandirasınız və əlbəttə ki mənim deməli şərh bölməmdə yazarsınız uşaqlar. Mən baxım görüm siz bu deməli mövzunu başa düşdünüz yoxsa yox. Əlbəttə ki sualınız da varsa yaza bilərsiniz uşaqlar. Sağ olun, görüşərik.